Ağdam'ın ardınca Azərbaycan Füzuli və Zəngilanın da mina xəritələrini əldə etdi. Beləliklə, Vətən müharibəsindəki qələbədən sonra artıq sayca 3-cü rayonun mina xəritələri bizdədir və bu, işğaldan azad olunmuş ərazilərin bərpası, məcburi köçkünlərin öz yurtlarına qayıdışı üçün mühüm əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev həm müharibədən əvvəl, həm müharibə günlərində, həm də müharibədəki qələbədən sonra diplomatik məharətini dəfələrlə nümayiş etdirdi. Mina xəritələrinin məğlub ölkədən alınması da böyük diplomatik uğurdur. Çünki 30 ilə yaxın müddətdə işğal altında saxlanılan rayonlarda düşmən tərəfindən bastırılan minalar Azərbaycan vətəndaşlarına qarşı qurulmuş bir tələdir. Mina xəritələrinin əldə edilməsi isə bizim bu tələlərdən xilas olmamız deməkdir. Əslində bu onu göstərir ki, Azərbaycan prezidenti beynəlxalq müstəvidə diplomatik sahədə növbəti bir uğur qazandı və bu uğurun arxasında da İşğaldan azad olunmuş ərazilərimizin yenidən qurulması və bərpası prosesini daha da sürətləndirəcəkdir. Və eyni zamanda biz bilirik ki, bugünə kimi müharibə, vətən müharibəsi bitdikdən təxminən 8 ay yaxın müddət keçməsinə baxmayaraq, həmin ərazilərdə mülki və hərbiçilərimiz tərəfindən 100-dən çox bizim insanlarımız xəsarət almış minalara düşərək və artıq neçəsi də öz həyatını itirmişdir. Və bu eyni zamanda insan etkisinin də qarşısını alacaqdır. Digər bir tərəfdən minaların artıq təmizlənmə prosesi böyük bir vəsait tələb olunur və eyni zamanda da çoxlu sayda bax gedir buna, bu minaların təmizlənməsi ilə bağlı. Bu baxımdan da məhz artıq xəritələr əldə edildikdən sonra əlbəttə ki, həm bax etkisinin qarşısı alınır, insan tələfatının qarşısını alır, böyük maliyyə vəsaitlərinin belə deyək, xərclənməsinin qarşısını alır. Eyni zamanda yenidən qurma və bərpa işlərinə çox böyük töhfə verəcəkdir və bu iş prosesi sürətləndirəcəkdir. Və nəzərə alsaq ki, Füzuli rayonu Ağdamdan sonra ən çox kommunikasiyaların, yol nəqliyyat infrastrukturunun bütün hər birinin oradan keçdiyini nəzərə alsaq, əlbəttə ki, bu çox strateji bir rayondur, strateji əhəmiyyət daşıyır və bu baxımdan da məhz Füzuli rayonu və Zəngilan rayonu əldə olunan məlumatlara görə ən çox mina bastırılmış ərazilərdir. Xatırladaq ki, iyunun 12-sində Azərbaycan Ermənistandan Ağdam rayonu üzrə 97 min tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri almışdı.